Salam aleykum dəyərli izləyicilər. Günlərim sizə belə bir Hyundai i40 təqdim eləyirəm. Maşın çox qəşəng vəziyyətdədir. Qətiyyən polirovkaya ehtiyacı yoxdur. Bu arada ili 2012, VIN 13. Maşını qadın idarə eləyib, özü də belə maşına baxan xanım idarə eləyibdi. Yəni təkərləri nə qədər təptəzədir. Haçarsız daxil olması var. Belə göstərim. Maşın çox qəşəng vəziyyətdədir. 1.7 dizel mühərriklə avtomat korobka, koja salon, oturacaq isidəni, kondisioneri, hər şeyi, bütün funksiyaları işlək vəziyyətdədir. Belə göstərim. Belə göstərim maşını sizə. Maşın çox qəşəng vəziyyətdədir. Oturacaqlarda qətiyyən zədəsi yoxdur. Görürsünüz, qətiyyən zədəsi yoxdur. Elektron oturacaqlardır. Açarsız daxil olmadı. Belə göstərim. Vini də çox qəşəngdir maşının. İnşallah bugünkü gündə maşın satışa çıxıb. 21.000 AZN. Kimə maraqlı olsa kredit, lizing mümkündür. Kreditlə lizing eləyə bilirik maşını. Problem deyil. Maşın çox ideal vəziyyətdədir. Kimə maraqlı olsa əlaqə saxlayın.